Marneuli Bələdiyyəsinin meriyası nəzarətsiz qalan itlərin məsələsi ilə əlaqəli hərrac açıqladı. Problemin həll olunması məqsədi ilə yerli özündar etmə 21 min lari ayırıb. Tenderdə isə Vectra şirkəti qalib gəlib. Biz Vectra şirkəti ilə müqavilə bağladıq. Şirkət itlərin müalicəsinə peyvəndləşdirilməsinə cavabdeh olacaq. Bunun üçün yerli büdcədən 21 min lari ayrılıb. Bələdiyyədə 211 sahibsiz it üçün sığınacaq xidməti servisi bir neçə günə fəaliyyətə başlayacaq.